azından başa düşürük bunu. Ancaq bildiğim ve inandığım bir şey var ki, ona emin olun ki, biz Elnur'un ve Elnur'un ismində bütün şəhidlərimizi, Bakı Slavyan Universitetinin elə bir tədbiri olmuş ki, yad edilməsinlər. Bakı Slavyan Universiteti onları elə öz oğlu, öz balası, öz əzizi, ən doğma insanı kimi bütün məclislərində anır, yad edir. Və mən elə gəlir ki, biraz da yaşadır, çünki onlar xatırlandıqca yaşayırlar, onlar anındıqca yaşayırlar. Hərdən Elnur'un başqa şəhidlərimizin şəkillərini görəndə mən düşünürəm ki, görəsən Elnur hansı arzusu istəyərdi ki, həyata keçsin. Amma sonra da başa düşürəm ki, Elnur bizim hamımızın arzusunu həyata keçmək üçün özünün bütün arzularının üstündən keçdi. Özünün bütün arzularını qəbul elədi ki, olmaya bilər. Tək ki, bu xalqın, bu millətin qeyrəti, namusu, torpağı ləkələnməsin. Və mən düşünürəm ki, əlbəttə valideynlərin rolu var, müəllimlərin yolu var. Ancaq Elnur və Elnur kimi şəhidlərimizin, bizim gene fondumuzda olan o igidlərin, qəhrəmanların hamısının damla-damla qanı var idi ki, Elnur öz arzularını, Elnur kimi də bütün oğullarımız öz arzularını, öz istəklərinin üstündən aşıb millətin, xalqın arzusu üçün canlarını qurban verdi. Mən razıyam Sadir Məmlə, onu heç vaxt yox kimi anmırıq. Onlar vardı, yanımızdadır və Elnur'la, Zavidan'la və digər bütün şəhidlərimizlə çin-çinlə əyləşməyən tələbələrimiz, onları görməyən tələbələrimiz belə onlarla hər gün auditoriyaya girir, onlarla hər gün koridorda rastlaşır, hər tədbirdə onlarla birlikdə iştirak edirlər. Ona görə Allahdan arzum budur ki, bir valideynlərlə səbir diləyirik. Sizinləyik, yanınızdayız və bundan sonra da Allah ömür verdikcə və düşünürəm ki, belə davam edəcək və Bakı Slavyan Universitetində həmişə sizin yanınızda olacaqdır. Təşəkkür edirəm, müəllimə. Allah sizləri qorusun.